Salam əziz YouTube kanalı izləyiciləri. Bugünkü mövzumuz sistemik xəstəliklərin gözə təsiridir. Mövzumuza başlamadan öncə bizi like eləməyi unutmamanızı xahiş edirəm. Sistemik xəstəliklər yəni bütün vücudu etkilədiyi kimi gözü də etkiləyə bilir. Yəni əslində göz bütün vücudun bir parçası olduğu üçün hər bir xəstəliyin gözdə yansıması olur. Gözün bildiyimiz kimi ön və arxa hissəsi var. Ən çox gözü etkileyen sistemik xəstəlikləri sadalasaq, bunlardan başda gedənləri demək şəkər xəstəliyidir və təzyiq xəstəliyidir. Şəkər xəstəliyi özəlliklə gözün arxasını tutur, həmçinin təzyiq də belə. Şəkərdə bütün bədəndə damar problemi yaşandığı kimi gözdə də torlu qışada damar problemləri yaşanır. Yəni damarlar sızdırmağa başlayır və torlu qışada ödəm əmələ gəlir. Təbii ki, bu qanamaları, ödəmi vaxtında qarşısını almaq lazımdır, yoxsa bu fəsadlar artdıqca artıq görmənin azalmasına və itməsinə gətirib çıxarır. Təzyiqdə isə ani təzyiq artışında, ani təzyiq artışı və yaxud xroniki təzyiq artışı hər hansı sadəcə bir təzyiq xəstəliyi deyil, başqa xəstəliklərə bağlı da ola bilər. Gözün həm görmə sinirini tuta bilir, həm də damarlarını yenə tuta bilir. Damar tutulması olur və torlu qışada ani və yaxud xroniki qan dövranı problemləri yaşanır. Bu da yenə görmənin azalmasına və itməsinə gətirib çıxarır. Ən çox yayılan sistemik xəstəliklərdən bir dənəsi də tiroid xəstəliyidir, zob xəstəliyi. Zob xəstəliyi gözün ətrafındakı göz yuvasında yerləşən yağ toxumasını etkiləyərək gözün önə doğru çıxmasını, yəni proptozisini ortaya çıxarır və bunu da biz vaxtında tədavi eləmədiyimiz zaman həm çəplik, həm də görmə azalmasına və görmənin itməsinə gətirib çıxara bilər. Digər xroniki xəstəliklərdən sadalasaq, ən çox səbəblərdən biri revmatizmal xəstəliklərdir. Revmatizma necə gözün önünü, həmçinin gözün arxasını da tuta bilir. Yəni, bir sürü kalıtsal xəstəliklər, genetik xəstəliklər, bir sürü depo xəstəlikləri bizim buynuz qışanın gözün önündəki şəffaf təbəqəni etkiləyir və bunun şəffaflığın itməsinə səbəb olur. Bir sürü xəstəliklər, hormonal xəstəliklər və yaxud bu xəstəlikləri tədavi eləmək üçün alınan dərmanlar katarakt, işte gözün linzasının bulanıqlaşmasına, katarakta səbəb ola bilər. Ən çox başqa səbəblərdən biri də ürək damar xəstəlikləridir. Yəni gözün arxasındakı damarların içində xalq dili ilə desək kirəçlənmə yaranması, işte damar divarlarının tutulmasının səbəblərindən biri ürək damar xəstəlikləridir. Ümumiyyətlə, hər hansı bir xəstəliyin daha öncə də dediyim kimi gözə yansıması ola bilər. Ən çox səbəblər iltihabi xəstəliklərdir. O, revmatizmal və yaxud digər iltihabi xəstəliklər ola bilər, infeksiyalar ola bilər. Xüsusilə revmatizmal xəstəliklər mövsüm dəyişikliyi olduğu zaman baş qaldırır və xəstələr sıx-sıx müraciət edir həkimlərə bu problemlərlə, işte görmənin azalmasından və işte görmənin itməsindən həkimlərə müraciət edir. Təbii ki, vaxtında müraciət eləmək çox önəm daşıyır və müvafiq tədavi ilə bu xəstəliklərin qismən və yaxud tam qarşısını almaq mümkündür.